Hər kəsə yenidən salamlar. Keçən sarsıdıcı hissəmizdə gördük ki, ayənin sonundakı ziddiyyəti həll edə bilməyən ilk dövr şiə alimləri ayə dəyişdirilib, təhrif olunub deməyə məcbur qaldılar. Bəli, bu doğrudan da bir teoloji sistemin dalana dirəndiyi an idi. Amma sən keçən hissənin sonunda çox maraqlı bir müasir paradoksdan bəhs etdin. Soruşdun ki, bütün o mütləq itaət məsumluq tələb edir fəlsəfəsi hara getdi? Ay sağ ol. Bax, əsrlər boyu dedilər ki, sizdən olan əmr sahiblərinə itaət edin ayəsi ancaq və ancaq 12 məsum imama aiddir. Çünki itaət mütləqdir. Adi adama bu mütləq itaəti etmək olmaz. Yaxşı, bəs nə dəyişdi? Dövlət qurmaq və siyasi hakimiyyətə gəlmək ehtiyacı dəyişdi. İmam qeybə çəkildikdən sonra müasir dövrdə dövləti idarə etmək üçün şiə fiqhində fəqihin vilayəti, yəni hüquqşünas alimin rəhbərliyi deyilən bir sistem quruldu. Və bilirsən, o fəqihlərə tabe olmağı xalqa vacib etmək üçün hansı ayəni dəlil gətirdilər? Yoxsa elə həmin bu itaət ayəsini? Eynən həmin ayəni. Məsələn, böyük şiə mütəfəkkiri Məhəmməd Baqir Əs-Sadr İslam iqtisadiyyatından bəhs etdiyi məşhur İqtisaduna bizim iqtisadiyyatımız kitabının 725-ci səhifəsində yazır ki, müasir iqtisadiyyatdakı şər'i boşluqları doldurmaq səlahiyyəti əmr sahibinə verilmişdir və dərhal bu ayəni dəlil gətirir. Allaha, Peyğəmbərə və sizdən olan əmr sahiblərinə itaət edin. Yəni ayədəki əmr sahibini müasir, məsum olmayan rəhbər kimi qəbul edir. Bir dəqiqə, bəs Ət-Tusi nə deyirdi? Bu ayə məsum olmayan adi əmirlərə, alimlərə aid ola bilməz. İndi isə Əs-Sadr deyir ki, bəli, adi alimə, yəni fəqihə aiddir. Axı fəqih xəta edə bilər, o məsum deyil. Bu öz-özlərini inkar etmək deyilmi? Mükəmməl tutdun. Hələ bu harasıdır? Başqa bir nəhəng şiə fəqihi Ən-Nəcafi Əl-Cəvahiri, Cəvahirul Kəlam adlı nəhəng fiqh ensiklopediyasının 16-cı cildində açıqca yazır ki, fəqihin hakimliyi onu Allahın bizə itayəti vacib etdiyi əmr sahiblərindən edir. Hətta Əbdüləla Əs-Səbzəvari də Muhəzzəbül Əhkam kitabında bu sözü təsdiqləyib, onun çox gözəl bir söz olduğunu deyir. Mənzərə tamamilə aydın oldu. Əhl-i-Sünnə ayəyə baxıb əsrlər öncə dedi ki, bu ayədəki əmr sahibləri məsum deyil. Onlar qazilər, əmirlər, xəlifələr və alimlərdir. Onlara şəriət çərçivəsində itaət olunmalıdır. Şiə alimləri bunu rədd edib, xeyr, yalnız məsumlardır dedilər. Amma dövlət idarə etmək lazım gələndə, məsum imam ortada olmadığı üçün elə Əhl-i Sünnənin təfsirinə qayıdıb eyni ayəni məsum olmayan alimlər üçün istifadə etdilər. Sənin bu xülasənin üstünə deyiləcək başqa söz yoxdur. Əhl-i Sünnətin təfsiri həyatın, dövlətin və məntiqin reallıqları ilə tam səsləşdiyi üçün onlar gec-tez bu reallığa təslim olmaq məcburiyyətində qaldılar. Çox maraqlıdır. Yaxşı, bəs o dövrün reallığında Mədinədə, Küfədə, xəlifəlik illərində Həzrəti Əli özü bu ayə barədə nə düşünürdü? Axı o dövlət idarə edirdi, valilər təyin edirdi. Öz valilərinə ixtilaf vaxtı nə etməyi əmr edirdi? Bax, bizim ən güclü şahidimiz elə möminlərin əmiri Həzrəti Əlinin özüdür. O Misrə vali təyin etdiyi Malik Əl-Əşdəli yazdığı o məşhur tarixi məktubda ayənin təfsirini elə bir cümlə ilə verir ki, bütün iddialar havaya uçur. Gəl, Nəhcül Bəlağənin səhifələrini 7-ci hissəmizdə birlikdə açaq.